Her kösen dünyada bir nişan koyar, menden de yadigar sözüm kalacak. Dözdüm ağrılara, koy dözüm yine, ağrılar kalacak, dözüm kalacak. Taş yağıp taşmasam mizim üstüne, yük düşüp katlanmaz dizim üstüne. Kayalar saplanıp izim üstüne, kayalar döşünde izim kalacak. Hele ne gördüm ki ne de tələsin, təbii olmağa bir ömür bəsin. Ne sürtük üzlərə baxmaq əvəsim, ne de utanası üzüm kalacak. Hele ki əlləri qarsan ocağam, torpaq sinəsində soyacağam. Mən yerin altında uyuyacağam, üstümdə çəmənin düzüm kalacak. Amı düşəsidir ölüm kəməndə, kama yetməyəndə, kama yetəndə, özüm bu dünyadan köçüb gedəndə, qalanın dalınca gözüm qalacaq.